başlayırsan? Hə. Nə öyrənmisən məktəbdə? Dərs. Başqa nə öyrənmisən? Bir də rəngləri. Başqa? Başqa bir də hərfləri. Yazı yazmağı ancaq sevirəm. Dərsə getməyi çox istəyirəm. Həmsə istəyirəm dərsə getməyi. Onlar 5 yaşlı şagirdlərdir. Təxminən bir ay əvvələ qədər bu uşaqlar nə qələm tutmağı bacarırdı, nə də hərfləri, rəqəmləri tanıyırdı. Bugün məktəbə həvəslə gələn bu balaca şagirdlər isə artıq bir çox bacarıqları yələniblər. Niyə? Kimdir? Mən də. Bir dövdü kəmək. Bir dövdü kəmək. İki dənə əldə deyir mələ. Niyə? Niyə? Əlmiş iki dənədir. Ay, siz sağlıq, açar Bir nömrəli tam orta məktəbin qrup müəlliməsi Zərifə Şükürova deyir ki, 5 yaşlı uşaqları təhsil mühitinə uyğunlaşdırmaq, onlarda təhsilə maraq yaratmaq çox məsuliyyətlidir. Çətinlikləri var deyərdim ki, yəni körpə uşaqlar, bunlar məktəbə gələndə məktəbdən anlayışı yoxdur bunların heçdən. Yəni məktəbə gələndə ilk günlərdə oradan sinifə girəndə birinci dərsi nətər deyim, uzun müddət işlədiyimə baxmayaraq nəsə mənə qorxu gəldi. Fikirləşdim ki, mən bunları araşdıra biləcəmmi görəsən məktəbə. Demək olar ki, bilmirəm, bağçada olanlar da var gələnlər, evdən də gələnlər var. Karandaş tutmağı bilmirdilər, yəni üzündən oxumaq deməzdim, şəkilləri ayırd edə bilmirdilər. Amma tədricən artıq az qalıb 20 gün olar ki, biz bunlarla dərs keçirik. Böyük nailiyyətlərimiz var. Məktəbə hazırlıq məşğələləri həftədə 4 gün keçirilir. Gün ərzində 30 dəqiqə olmaqla 3 məşğələ tədris olunur. Uşaqların dincəlməyi üçün isə 3 dəqiqə idman fasiləsi verilir. Əsasən bu 5 yaşlıların inkişaf mərhələlərini göz qabağımıza alaraq o mərhələlərdən keçməyə çalışıram. İnkişaf mərhələləri əsasən budur ki, uşaqlar sağlam olmalıdırlar, uşaqlar təhlükəsiz olmalıdırlar, uşaqlar estetik qabiliyyətləri olmalıdır, yəni gözəlliyi dərk eləməlidirlər. Ən mühüm də odur ki, uşaqlar bir-birinə ünsiyyət yaratmağı bacarsınlar. Eyni zamanda valideynləri ilə, müəllimləri ilə ünsiyyət yaratmağı bacarsınlar. Oktyabrın ikisindən başlayan məktəbə hazırlıq qruplarında dərslər mayın 31-də başa çatacaq. Bu müddətdə balaca şagirdlər müxtəlif sahələri əhatə edən məşğələlər keçəcəklər. Qruplar Rus və Azərbaycan bölmələri üzrədir. İlin axırında bütün hərfləri tanıyacaqlar, bütün rəqəmləri tanıyacaqlar. Hansı ədəd çoxdur, azdır, 10 dairəsində çoxu, azı mənimsəyəcəklər. Rəngləri artıq seçirlər, seçəcəklər. Yəni, bu qədər. Mən elə gəlir ki, bəlkə də sərbəst oxuyacaqlar. Çünki hərfləri tanıyandan sonra oxumağı öyrənəcəklər. Bu da ki, bizim nailiyyətimizdir. Əgər biz bunları yaxşı öyrətsək, mən elə gəlir ki, birinci sinifdə bizim işimiz daha uğurlu alınacaq. Qeyd edək ki, dövlət məktəbə hazırlıq qrupları ötən ildə fəaliyyətə başlayıb. Məktəbə hazırlıq qruplarında təhsil dövlət hesabına həyata keçirilir. Xanım Nağıyıva, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.